Bismillah ar-Rahman ar-Rahim, la havle ve la kuvvete illa billahil aliyyil azim. Ve dehalel medinete ala hine gafletin min ahliha, fevvecede fiha reculeyni yektetilani, haza min şiyetihi ve haza min aduvih, festegâsehu lezi min şiyetihi ala lezi min aduvih, fevvekezehu Musa feqaza aleyh. قال حاظا من عمل الشيطان انه عدو مضل مبين. Həzrət Musa şəhərə daxil oldu. Şəhər cəmaatı istirahət elədiyi müddətdə, dincəldiyi bir müddətdə Həzrət Musa şəhərə daxil oldu. Hədislərdə nəql olunur ki və bu ayədən də istifadə olunur ki, Həzrət Musa uzun müddət idi şəhərə gediyəli yox idi. Bəziləri bunu bu cürlə izah edirlər ki, Firavunun sarayı şəhərin kənarında idi, yəni şəhərin girəcəyində idi. Hədislərdə nəql olunur ki, Musa hətta uşaq ikən belə Firavunun əməllərini etiraz eləyirdi. Yavaş-yavaş bu böyüdükcə bu etirazlar da böyüyür və Həzrəti Musa sakitçilik çökdüyü vaxtda qəsrdən çıxdı və şəhərə daxil oldu. Fəvvəcədə fihə rəculeyni yəqtətilani. Şəhəri daxil oldu, gördü, iki dənə kişi, iki nəfər vırışırlar, dava edirlər. Haza min şiətihi və haza min əduvih. Biri Həzrət Musanın öz şiəsindəndir, şiələrindəndir. Digəri isə Həzrət Musanın düşməni, yəni Firavun əhlindəndir. Diqqət olunmalı budur ki, Allah Teala bəyan edir haza min şiətihi. Halbuki Həzrət Musa hələ peyğəmbərliyə yetişməyib. Amma Allah Teala deyir ki, şiətihi, Həzrət Musanın şiəsi. Yəni məlum olur ki, Həzrət Musa hələ peyğəmbərliyə çatmazdan əvvəl də özü üçün tərəfdaş toplamışdı. Onun üçün Allah Teala deyir şiətihi. Fəstəqasəhu ləzi min şiətihi. Musanın şiəsi Həzrət Musanı gördükdə ondan köməklik istədi. Fəvvəkəzəhu Musa fəqqəza aleyhi. Həzrət Musa da yaxınlaşdı və ona təkcə bir dənə yumruq vurdu sinəsindən. Fəvvəkəzəhu, yəni bir dənə yumruq. Və ikinci bir hərəkət olmuyor. Həzrət Musanın xüsusiyyətlərini, cismanın xüsusiyyətlərini vəsf eləyəndə nəql eləyirlər ki, çox böyük, qüvvətli, cüssəli bir insan idi. Deyir, fəqəza aleyhi. Elə bu bir dənə yumruqla da o insan dünyasını dəyişdi. Deyir, qala haza min əməli şeytan. Həzrət Musa dedi ki, bu şeytanın əməlindəndir. Bu şeytan əməli idi. İnnəhu əduvun muzillun mubin. Ki, həqiqətən də şeytan açıq aydın düşmən və açıq aydın zəlalətə çəkən düşməndir. İmam Rıza əleyhissalatu vəssalamın əhvalatında nəql olunur. Nuru Səqirleyn bu hədisi nəql edir. Məhəmməd ibn-i Cəhm adlı bir şəxsi deyir, mən məmunun yanında idim və İmam Rıza əleyhissalatu vəssalam da o yığıncaqda idi, iclasda idi. Məmun İmam Rıza əleyhissalatu vəssalamdan sual eləyir ki, Yəbnə Rəsulillah, əleysi min qavlikə ənnəl ənbiya məsumun? Dedi, Yəbnə Rəsulillah, sizin əqidəviz bu deyir ki, ya, peyğəmbərlər hamısı məsumdur. Peyğəmbərlər məsumdur, sizin əqidəvizdir. Ağa cavabını budur ki, bəli, bizim əqidəmiz budur ki, peyğəmbərlər hamısı məsumdur. Məmun ərz elədi ki, onda Həzrəti Musanın bu cümləsinin mənası nədir? Fəvvəkəzəhu Musa fəqqəza aleyh qala haza min əməli şeytan. Yəni, bu şeytanın əməli idi, bəs Həzrəti Musada da şeytan təsəllütü vardı, şeytan onu da azdıra bildi. Bu ismətlə necə düz gəlir? Bu nə deməkdir? İmam Rıza əleyhissalatu vəssalam cavabında bəyan eləyir. Haza min əməli şeytan, bu şeytan əməlidir. Bunu düz məna eləmək lazımdır, cümləni düz məna eləmək lazımdır. İmam Rıza əleyhissalatu vəssalam məmuna başa salır ki, sən hazanı düz məna elə. Bu, şeytanın əməlindəndir. Bunu sən düz məna eləməlisin. Bunu sən Həzrət Musanın əməlindən gedmir söhbət ki, deyə Həzrət Musanın əməli şeytanın əməlindəndir. Həzrət Musanın işi şeytanın əməli idi. Yox, Allah Teala demək istəyir ki, bu iki nəfərin vırışması, davadalaş salması, ixtilaf və ziddiyyət
olması şeytanın əməlindəndir. Şeytan daimən istəyir ki, insanların arasında bu cürlə davadalaşlar olsun və özü istədiyi nəticəyə gəlib çatsın. Yəni, bunu, bu hədisi nəql eləməkdə, həqiqətdə buna, bu məsələyə biz işarə eləmək istədik ki, ibtidai baxışda bir çox ayələr sətiraltı tərcümə ilə mənası tamamilə başqadır. Sətiraltı tərcümə ilə, əgər biz tərcümə eləmək istəsək, məna tamamilə başqa bir məna əldə olunacaq. Amma biz onu məsumun öz dili ilə tərcümə eləsək, Peyğəmbər və Əhl-i Beyt əleyhissalatu vəssalamın göstərişləri ilə məna olunsa, o halda odur ki, biz Allah kəlamından düzgün nəticə ala bilərik. O halda odur ki, biz eləyə bilərik ki, Allah kəlamını düz başa düşüb, düz məna eləyək. Onun üçün görürsən ki, Əhl-i Beyt əleyhissalatu vəssalamın kəlamlarında və xüsusilə də Peyğəmbərimizin kəlamında dəfələrlə təkid olunub ki, hərçənd ki, Allah kəlamı İbtidai baxışda çox sadə dillə və sadə yazılı ilə yazılıb, deyilib, amma deyil, nə badə insanlar onu öz ağılları ilə məna eləyə. Öz başa düşdükləri kimi məna eləyə. Öz başa düşdükləri kimi məna olunsa, ibtidai və sətiraltı tərcümə ilə məna olunsa, nəticəsi bu məmunun dediyi nəticə olacaq. Nəticəsi budur ki, tamamilə din, iman, əqidə alt-üst olacaq. Buna diqqət eləməli ki, böyüklərimiz, böyük şəxsiyyətlərimiz bu yolda can qoyub, ömür qoyan insanlar ki, bir ömür Allah kəlamı ilə ünsiyyətləri olub, Allah kəlamı ilə və Əhl-i Beyt kəlamı ilə məsum kəlamları ilə ünsiyyətləri olub, başa düşüb, dərk eləyib və o düşüncələrinin məhsulunu bizim üçün yazıb qoyub, biz onları gərək diqqət eləməliyik və onlardan istifadə eləməliyik Allah kəlamını məna elədikdə. Allah Taaladan istəyir, inşallah Allah bizi Əhl-i Beyt əleyhissalatu vəssalamın marifindən uzaq salmasın inşallah.